hepsi ticaret, aşklar, özü başkan asılıyan. Elbette ne kadar dərz olacaq, ne kadar en önemli yerlerden insan tutmaq. Ben biraz bu tesadüfle bağlı önemli bildiğim bugüne kadar, yani bu ana kadar iki müşahedelerinden de biraz fikirleri nezarınıza çatırmak istedim. Elbette deyim deyilerler ki, dünya mühaydadır, inşaatlara gidip, elin texnika ziyelerine, dünyanın güzellikleri zövk sahip olurken, təsəvvüflərdən bir etməyinlə namazı var ki, Müslüman ola bilər. Məsələ, bu gün təsəvvüf etməyə ciddi ehtiyac var. Ona görə ki, təsəvvüf insanlığının zirvə nöqtəsidir. Həm ona görə ki, təsəvvüf peyğəmbər əxlaqı, peyğəmbər əxlaqı da Hz. Rəşidən soruşurlar, peyğəmbərimizin əxlaqı necə idi? Deyiriz, Quran oxudunuzmu? Onun əxlaqı Quran əxlaqı. Peyğəmbərimizin əxlaqı da Quran əxlaqıdır. Biz bu yaxınlıqlardan uzaq düşdüyümüzə görə elm və texnika bir başımıza hər yerdə bombalar yaradır. Yəni, o baxımdan təsəvvüfdə bir bəlkə ərş falankından daha çox etməzindir. Təsəvvüf və yaxud da sufiyyə bir bazı köşlərindən bağlı. Əvvəlcə, təsəvvüfdə bir yaşam tərzi olaraq əl almaq lazımdır. Necə bir yaşam tərzi, yaşantısı nəyidir? İşin təsəvvüfün nəzəri məsələləri. Nəzər olaraq təsəvvüf, ekol olaraq, ictimai, dini hərəkat olaraq, sistem olaraq necədir? Bununla bağlı önəmli məsələlər var. Yəni, təbiqat yolu, sahələ var, istiqamət olaraq. Üçüncü, təsəvvüf ədəbiyyatı. Yəni, mütəsəvvüflər, bu Quranın dərdi hədisləri ədəbiyyat şəkilində, təhkələrdə, müxtəlif tərəqətlərdə nə şəkildə oturaq olurlar? Təsəvvüf şairlər. Ki, bizim əsas mövzumuz təsəvvüf ədəbiyyatı ki, İranizdə bunların nümayəndələrindən biridir. Dördüncüsü, təsəvvüf ədəbiyyatı ilə, dediklərinlə bağlı aparılan araşdırmalar, tədqiqat sayıları. Tarix da var, ədəbiyyat da var, bütün sahələr üzrə aparılan araşdırmalar. Nəhəng bir tədqiqat sahəsidir, təsəvvüf dediyimiz. Və sufilik və yaxud təsəvvüfün biraz necə yaranmasına anlamında dəyətliyini görmək olursaq, çox mənalarında biz əzik üzərində durmaq istəyirəm ki, ən önəmli məsələ oldu. Əhl-i suhdə deyilən bir təbəqə oldu Peygamber sallallahu əleyhi və səlləm. Onlar bir suhdə deyilən biraz səkişini, hündür yerdə yaşayan, hətta artıq zəki, zəkalı, amma çox yoxsul, geyməyə, paltarı, yeməyə, çörəyə, olmayan, qalmağa yeri olmayan insanlardır. Bunlar elmlə məşğul olublar, tələb yetişdirdilər, dərs deyidilər və orada qalıblar. Yəni, onlar yaşadır, orada təmin olub, gələn yararlı insanlar və bir də dua edirlər. Yəni, ən son ümrəsini desək, İstanbul olmaqda Axşan Səhətin öz dualarına, ülkər bir dualarına bərabər əsələ az şunu eləmədi İstanbul olan insanı söylədik. Və bunlar bir işlə məşğul olublar, yəni mənədə bir dağ olub. Peygamber sallallahu aleyhi ve sellem de Xəlifə-i Rəşidlərin dövründən sonra onlara maraq biraz azalır. Onlar tədrisdən bağlışır. Və kənardan dini yaşamın tərzinə baxımda əskisinin kimi olmadığını görərkən onlar artıq bir təşkilatlanmağa verilən mağaralara çəkilir və yavaş-yavaş bir gün bunlar bir təşkilat olaraq, təriqət olaraq meydana çıxmağa başlayır. Həlbəttə, müxtəlif onlar finallar var, bunlar üzərində durmayacaq. Zaman gəldi, həqiqi rəsmi mənsublarla bunlar arasında ciddi ixtilaf yaradır. Amma bir gün Əl-Qəzali çıxır meydana və onları qarışdırır. Bu məqama qədər bunların arasında ixtilaf olur ki, təsəvvüf əhlinin ağır fərdləri artıq o son dünyasında rəsmi nümayəndələrinin üstələməsi, onların üzərində çıxması, istər xalq arasında, istər öz kişiləri ilə. Və bu təsəvvüf keçənlə, kırmızı xəttə atlayanda Ərlas Mənsubun əsrinin faziyyəsi gəlir başlarına. Amma ona qədər bunlar qəbullanıb var, yəni təsəvvüfün yeni yaşam tərzi kimi, yeni düşüncə tərzi kimi qəbullanıb var, dəlin yerə qədər. Bu davam edib tarix boyu ucunə qədər də gəlib. Ərlas Mənsubdan, Söhrədərdən, Əhməd Kəsəvvədən yerə başlayan, Azərbaycana yayılan bu təriqətlər Səlcüqələr dövründə zirvə nöqtəsində olurlar. O qədər nəhəng kimi alimləri çıxıb meydana ki, bircə nümunə desəm,
deməli, Mövlana'nın atası Şeyh Bahadır'ın barəsində 300 o dövrün ən məşhur alimlərini görür, Eyni xanım. Özü də görür ki, ona Şeyh Əkbər deyəcək. Yani Şeyh Əkbər olan düşünün, o qədər alimlər Eyni xanım görür. Yəni, mənim vaxtında necə mərtəbə qalxılır. Və sonra o, dövrün deyək ki, şunlarla ıxtılaflarını düşünmə görə şəhərqə bağlıqda da rezilət edir, sonra Mövlana onu yanına. Yəni, bu qədər nəhək bir alimiz çıxır meydan, hamısından tradisional etkisi yoxdur. Bunlar nə qədər ki sansürlər görürlər, Azərbaycan sansürlər içərisində rahatlıqla deyiz bir fərqlamı olmadan bunu yaşayırlar. Amma elə ki, yavaş yavaş bu Qaraqoyunlar, Osmanlıda çıxdı meydan, Polonya doğru yayıldı. Onlar Azərbaycanda bir neçə təriqət aldı. Səfəblər, Səfəbiyyə yavaş yavaş inkişafa başladı. Hürüflik bir arada biraz çıxdı, biraz çox da uzun sürmədi. Sonra xəlifəlik inşallahı, sonra Bakı Seyyid Yedəbaqlı'nın timsalında və nəqşibəndilik. Əlbəttə arada biraz saflı olan qələndərlik, nəvatilik, neymətilik və s. bunlar da vardı. Bir də İran ərazisində babilik və hayilik ki, onlar da saflı tərqətlərdilər, sonra siyasi təşkilatlarına qanlara çevirdilər. Azərbaycan ərazisində iki əsas tərqət qaldı, düz üsrətli. Səhəbiyyə biraz bu tərqətləri sıçrıq iləşələndiriyə və xəllətliyə. Xəllətlik də məkşibəndirik. Onun son qoruna gəldi ən böyük nümayəndəsindir, Rəmzən Qarib. Mənim məqalətdən Rəmzən Qarib əksolik qorunu adı çəkilməzdir dəyəndi. Bir dəfə Əlişürdə adı çəkilir. Əsərdə var, məkilində var. Orada bir tutanlı Seyyid Nicarib demişdir. Nə demişdir? Və filmdə daha, əsərdə daha gelişdi. Yəni, Cihandan Amanda çəkirlər bura. Orada deyirlər ki, Rəmzənin əsərləri Qoranla qaradır, müridlərin cimlərində gəzir. Əlbəttə, orada yanlış nəsirlər var. İsmail Şıxındakı da bunlar artıq öyrənməzdir, bilmirəm. Seyyid Nicarib'in bir tarihini bilmirəm. Amma, yəni, buradan oxumadan qısaca deyim, vaxtazdır. Deməli, dəli olur ki, bu, həmin o, normal sağlıq obrazı ki var. Şeyh Əmraq da gəlir onların. Onlar deyir ki, Nicarib'in təqdimində görür ki, insan bu Nicarib güzel bir sabah çəkməyə və bundan dolayı hər şey məşhur, məşhurdur. Hər şey yaşadığınız qədər, yaşadığınız yerlər və onların bütün vəzirlər ki, var o, yəni Şamsun və Zeytmanlar və əsərdə var. Və bunun izlərini biraz axtardım, burada, burada, borçlara qalsınlar, burada, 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 Cəmal Aydın Vazirin Giliyarlıqın üstündən şeyhlər yazan o adamın sonuncu sufi nümayəndəsi deyə bilər ki, Rəmzənin müriddi ama xəlifəsinin yanında olan, Sürüş Efendi'nin yanında olan Cəmal Aydın'ın Divan-ı Fəsahət adlı əsərində çox önəmli materiallar çıxdı oxuma. Şimdi bu çap olmazsa onu deyib onu çox tutulur ama orada deyəmədiyim bir məsələ Nicar xanımın bağlı olan eşqində elə nöqtələrə rast gəldim ki, mən Azəşan xanımda deyil, o ilahi təzəllülə nicarə sifətində gördüyünə görə onun aşırı olur. Və düz Nurəddin Əfəndinin xanımı kimi də təqdim olur, amma bu fəaliyyətlərdə başqa variyyətdə bu yerə görüb bənd olduğu və özündən getdiyi cəzbiyyə tutulduğu və sonra bunlar evlənəndən sonra belə bir maraqlara qədərində tutulduğu. Hatta o, onun yoldaşı deyək, əndəyək, prosesi deyək. Onun özü də bunu bilir də evlənəndən sonra söhbət evlənəndə ikisi qanazda İlahi çıxan başqa bir şey yoxdur, bu qapısı üzvüza çıxdı. Yəni biz qeyri məzunda oxuyurduq, bizə əhsana gəlirdi, amma real həyatda bu qədər ilahi çıxmayan bir şey olduğunu görmüyoruz. Və gələk, deməli, kimmiş bu Molla Sadıq prototipi? Əlbəttə, əks fikirlər ola bilər, yox, burada yanlış yazılıb, Mahmud Əfəndi belə deyilmiş, o qədər türbənin içindəsində xidmət edib insanlar o qədər hizmət edir. Bunlar da var, mümkün olabilir bəlkə. Amma zaman zaman ədəbiyyatda zahidlər, sufilər, tənqid obyekti olur, bir neçə cəhətdən. Bir o təhkikə gələnlər bu ağırlığa götürə bilmirlər. Ağırlığa götürə bilmədiklərini, onların hər hansı yanlışlıq artıq sonrasında digərlərindən daha pis qarşılanır və o baxımdan vaxt qazanmaz olacaq. O baxımdan onlar təqib olub, çünki adamlar onların bir qəsəkini baxır.
zerreci yanlışlıklar kabul edilir. Ve gözlemli nefretlerle onlar yanlışlıklar. Bir de bahtalar, bahtalar. Bir bu cehetten, bir de tamah cüceyle bir etkiler. Burada tesir olan Mahmut Efendi halifelerinden biri de hatta orada dört halifelerin beşincisi için ilgâhı edilir. Yani dört Hazreti Ali, Hazreti Paşa, Hazreti Umar, Osman, nispet edilir bunların biri. Muaviye olarak Şeyh Mahmut Efendi'ye kâhı edilir Mahmut Efendi ki bu tepkiye gelen vardı kuvvet falan baştan başa şıkkı sürü sürü malların elinin serbetine atması ben onu da bilen bir şey geldi ki Cuma'nın aralarında olan Doğan İstihbarat Meclisi'nde mesele gelip bir yerde kalacaktı Tiflis Savaşı'nda ve onu sürücüye mutlattı. Meselesi çıkıyor. Rusya sürücüyüm ama onun olduğu 10 numaralı rüşvet vermeyle Bağdat Camişi'nde müftülerin vasıtasıyla el yazdı. Yani, ve bu sürücüm Türkiye sürücünden biraz oldu. Ve burada çok güzel bir mesele var. Ona toplamda keşfesinden biraz özellikle. Bir mevzuya meselesi var. Ben okulum oldu. Herkes konferanslarda da şeyden yazdı. Dilemse yarın uzakında mevzuyla bağlı yazı vardı. Demek ki, Paris'ten bu kadar oldu yani. Bence Eskicari'nin özü, ona istinad olan kerameti çok da bile gelmesini istemezdi. Çünkü keramet insanda bir kuruş siyahatın ve özünden görür kalırsa ve artık kazandığını kaybeder, Allah'tan bir gözünü görür. İkinci insanlar keramet sahibine tapır, ona diğer yerleri ve Allah'ın bir şirket düşür. Bu bakımdan kerametin çok da bilinmesi o kadar yakışık bir şeydi. Ve teessür ki orada mevze, bir keramet mevze gibi verilmeli. Mevze ve sadece peygamber gelir, peygamberlere gelir. Keramet ise ama sonuçta bir yalanı da sevdiği bundan eline olmazın, olamamak şey sakıştırılması. Yani insan olarak divan-ı hasar tasarlı çok şey var. Ben de gördüm, çap olmazlar. Ondan sonra araştırmamız, çarşamız, çizim kurallar. Biz de şey isteyeyim, arzuluyum ki biz bizler kendilerimizden cihazı da tasarlıda bilim olarak öğrendik. Biz o yaşantımdan çok ulak düştü yaşantılar. Açıda 80-100'ü geçti ve çok yaklaştı bize. Sen çok geldi ki bunlar kalıları, bunlara güçlendirilmiş kalıları. Biz bir içimizde yani sevgilim değil, sevgilim değil, ama onlarla araştırdığımızda ve doğrudan da bir sende